Qax rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər də məhkum olmuş 44 yaşlı Fuad Qəhrəmanov saxlanılıb. Belə ki, ondan 8 kiloqram marixuana, heroin və tiryək aşkar olunub. Fuad Qəhrəmanov şəxsiyyəti istintaqla araşdırılan və sosial şəbəkələrdə tanış olduğu Fərrux adlı İran vətəndaşı tərəfindən narkokuryerliyə cəlb olunduğunu bildirib. Saxlanılan şəxs narkotikləri Bakı şəhərinə apararaq orada deyiləcək yerə qoyandan sonra bu fəaliyyətinin müqavimində bir miqdar narkotik vasitə əldə edəcəkmiş. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Fuad Qəhrəmanov barəsində həbs qəti imkan tədbiri seçilib. Həmçinin şöbə əməkdaşlarının keçirdikləri profilaktik tədbirlər nəticəsində rayon sakinləri qanunsuz olaraq saxladıqları 4 ov tüfəngini könüllü polisə təhvil verib. Bir ədəd Kalaşnikov markalı avtomat və patronlar isə rayon ərazisindən aşkar edilərək götürülüb.